Bildirmək istəyirəm ki, məhkəmə qətnamələri və qərarları Azərbaycan Respublikası adından elan olunur və Respublika adından çıxarılır və bu qərarların icrası onlara səlahiyyət verilmiş məhkəmə icraçı tərəfləri, icraçılar tərəfindən icra olunur. Və qeyd etmək istəyirəm ki, həmin bu qətnamələr, qərarlar icra olunan vaxt icraçıların bütün göstərişləri, bütün hüquqi şəxslər, vətəndaşlar tərəfindən məcburudur. Və icra haqqında Azərbaycan qanunun tələblərinə görə icraçılara həmin qərarların və qətnamələrin icrası ilə əlaqədar bütün səlahiyyətlər verilmişdir və onlar eyni zamanda bu icra tədbirləri ilə əlaqədar digər hüquqi şəxslərindən də köməyindən istifadə edə bilərlər.